Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 24A. Bugünkü 3 dəqiqəlik dərsimizdə biz təşəhhüdün son hissəsini öyrənəcəyik. Əşhədu ən la ilahə illallah və əşhədu ənnə Muhammədən abduhu və rəsuluh. Əşhədu, mən şahidli edirəm deməkdir. Ən ki, la ilahə, ilah yoxdur. İlah sözü təkdədir. Əlihə onun cəmidir. İllallah, Allahdan başqa. İllə başqa savayı deməkdir. Əşhədu ən la ilahə illallah. Bu o deməkdir ki, mənim evdə, çöldə, işdə, mağazada və ya hər hansısa bir yerdə olan danışığım və hərəkətlərim hər yerdə onu göstərir ki, mən həqiqətən Allahın bu dünyanı yaratdığına, bu dünyanın sahibi və idarə edicisi olduğuna inanıram. Həyatımın bütün sahələrində yalnız ona itaat edirəm. Yardımı yalnız ondan istəyirəm və mən Rəbbimi çox sevirəm. Bəs la ilahə illallah kəlməsini həyatımıza necə gətirə bilərik? Allahdan, ey Allahım, yalnız sənə ibadət etməkdə mənə yardım et şəklində dua etməklə buna başlaya bilərik. Daha sonra isə özünü qiymətləndir. Allaha itaat etdiyin halda nə qədər mənfi işlər görmüsən və bunlar hansı səbəblərdən baş verib onun hesabını apar. Bunlar telefon və ya kompüter kimi vasitələr, pis vərdişlər yoxsa pis dostlar üzündən mi baş verir? Plan qur və yaxşı insanlar, kitab və bu kimi digər yaxşı vasitələrlə bərabər ol və vaxtını düzgün idarə et və təbliğ et. Ətrafındakı hər kəsə İslam mesajını təbliğ et. Və əşhədu ənnə Muhammədən abduhu və rəsuluh. Və əşhədu və mən şahidli edirəm. Ənnə ki, abduhu, onun qulu. Abdullah Allahın qulu deməkdir. Abduhu isə onun qulu deməkdir. Və rəsuluhu və bağlayıcısıdır. Rəsuluhu onun rəsuludur deməkdir. Rasul sözünün cəmi isə rusuldur. Mənim danışığım və hərəkətlərim onu göstərir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin öyrətdiklərini tərəddüdsüz qəbul edirəm. Doğru və yanlışları Quran və sünnə üzərindən ayırıram və mənə Muhammed sallallahu aleyhi və səlləmə inanmaq üçün başqa heç bir sübut lazım deyil. Mənim sevdiklərim və sevmədiklərim onun dediklərinə görə müəyyən olunub və mən onu bütün başqa insanlardan daha çox sevirəm. Bu sözləri əminlik və sevgi ilə deyə bilmək üçün biz Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatından bəhs edən siyəri oxumalı və onu təqib etməliyik. Abduhu və rəsuluhu. Bəs niyə bu sözlər şəhadətə əlavə edilib? Allah bizi yaradıb və biz onun üçünük. Allah bizim və bütün digər şeylərin sahibidir. Biz hamımız Allahın quluyuq və əsl qul kimi də yaşamalıyıq. Allahın ən yaxşı qulu isə Muhammed sallallahu aleyhi və səlləmdir. O, bizim üçün əsl qulun necə olmasını göstərən örnək bir modeldir. Bəs nə üçün iki cümlədə də əşhədu sözlərini istifadə edirik? Niyə cümlələr mən şahidli edirəm kəlmələri ilə başlayıb? Çünki Allah Quranda bizə əmr edir ki, insanlar üzərində şahid olaq, onlara İslamın nə olduğunu və Muhammed sallallahu aleyhi və səlləmin kim olduğunu izah edək. Bu, çox mühüm bir tapşırıqdır. Və ona görə də biz bunu hər azan və iqamədə xatırlayırıq. Gəlin dua edək ki, Allah İslamın həqiqi şahidləri ola bilməkdə bizi müvəffəq etsin. Əmin. Bu dərslik də bu qədər. Növbəti dərslərdə görüşənə dək. Vəssəlamu aleykum.